Hər kəs salam dostlar. Bugün sizlərlə birlikdə yenə oyunun adı Avtosaq 2 idi deyəsən. Yenidən bu oyunu davamını gətirmək istədim. İndi girək. Maşına mühəndisliyidir. Başlayaq. Üç dənə səhməyi çalışdım hamısında da dostlar. Səs açmamışam. Səsə incəlli qoymuşam, səsim gəlmir. Mahnının da səsi gəlmir. Görək, əlim qızışıbdı mı? Dava gətdi, bas qazan. Qazı buraxın, buraxmamışam. Elə görünür. Sağ, sol, sağ, sol. Qalxdı, sağ, sol, qalxdı. 07 sürmə üstünə mən nə alsam 07 peredox 12 barmaq soda sürəni lazımdır ki sürsün də 07-ni mən 07-ni ağ olsun qarası olsun şişələr qapqara arxada bir dənə pərdə qoydursan soda bir dənə də peredox 12 barmaq elədiyin arxan qəşək yatırsan bir dənə də yüngülləşdirsən soda maşın gedir də dostum oyunda pərdə olmaz olsun pərdə qoyulmur çıxırsan şəhərə oradan biraz götürürsən yol üstündən kartof satandan satdan götürsən davaya gəlir yarım aha yenə qadır deyirəm kəş bunda şəhərə polislərlə mutlaşmaq olsaydı başqa bir drift maşında axtarıram dostlar necə deyim sizə başqa bir oyunda axtarıram qəşək avtos 07 ilə olan və iki təkər qaldırmaq üçün oyunda axtarıram başqa bir oyun mən tapsam onu da çəkəcəm pis oyun deyil amma bu da mən nömrə satdım qoymaq qəşək Tresiz qoymuşam nəsə, mən ləzzət eləyir tresiz maşından nömrələri. Də bayrağına da qalınmışlar dostlar nömrəni, yəni başa oynayır. Gəl maşın. Görün, mən bunu izləyəm, dedə bab elə sonra. Çox qaldırmayacağım maşını aşır. Yəni, biraz ayarlarım, biraz düzəldim mən. Yatızdırma 50 eləmişəm mən. Qabağı biraz 56 eləmişəm, 100-ə sadır salıyım. Bu arada səhifələrə də güncəlləmə gəlib, yəni güncəlləmə videosunu gətirə bilərəm. Başım. Ha, düz başlayacaq. Demə mən də deyirəm, Azərbaycan var, Azərbaycan üstündə var, Rus üstündə var. Amma yenə Azərbaycan oldum, sizin Azərbaycan işlədirəm. İndi çıxaq. Sizdə çox basıb saxlayırsınız. Burada hər hansı bir şey basıb saxlayırsınız. Oxa basırsınız, çıxmır. Nəsə işlə bir olar. Sıxıb girək onda biz. Oyuna girdim çaşmır. Bir avtos. İki çaxmış. Oyunumuzun adı. Başla. Bir dənə marabondan da maraqlı avtos oyunu tapsam dostlar çəkəcəm. Bilirsə deyin çəkim onu da. Car parking çəkəməyəcəm hələlik. Arxa-arxaya gəlsə maşınız ə bu. Bu da peredox vermiş kimi görünmür.
gerade. Neyse. Yok yok da. Yok ona yine yeni şeydi. Neyse ben de hala ilk bir elektrik videodan sonra kaldırırım. Burada da çok kalkmır, aşmır. Yani o kadar pis değil. Yani düzeltmeyi asandı da iki tekrardan aşağı salma. Ay yani düzeltmedi. Yani başka nasıl maşınlar seçim? Lada Priora var, Niva var. Niva Urban idi ya da Niva idi. Ola, Niva Urban olmalıydı. Var hansı maşınları da seçmemişsiniz, siz de yazarsınız. Maşınlar bunlardı dostlar. 011 var, 04 var, Lada 2199, bilmiyorum o maşını. 2047 var, 2012 var, 2015 var, Niva. Urbanda deyəsən, Niva Urban var, Lada Priora var. Bunlar hər zamanında gələcək. Deyir dostlar, Niva Urban. Bunu da qaraltmaq, qaraldır. Ya, sən də Niva ilə keçirdin. Onu da onu deyəsən. O da onu deyəsən. Ne diyor? Bu maksamış. Karaldağ bu neydi dostlar? Dede. Bu ne de la? Çıxır işıqlı. Buna da belə qoyaq. Belə uçsam qoyaq bir daha. Yəni şüşələrin yerini tapsam qaraldacam. Şüşələrin yeri tapam bunu. Tapdım tapdım şüşələrin yerini. Qaf qara. Qaraldan. Qaralt, qaralt. Qaraldım, qaraldım. Şələ qaralmalıdır. Şələrdə qaraltıq çıxan dindir. Bən hələ gilsən sənə. Niva ilə bir iki də təkərdən qısaltdan qaldırım 2 dəqiqəyə də bağlıyam. Göz yer atsın. Başda. Niva Urban. Niva Urban idi deyəsən. Ya Niva'dı ya da Niva Urban. Niva Urban. Valla Niva'ymış. Ben de eləməymişəm Niva Urban'dı. Maşına bak. Kalkmıyor maş. Düzlə qaldır. Hala Niva Urban deymiş. Niva Urban. Ha bu niye kalkmıyor la? Bu niye kalkmıyor dostlar? Mal tutsun bəzər üçün deyir onda mən düzeltmişsən ha biraz. Əşi qalxma qalxmasın da nə qarəxtar. Onu dürüf deyirəm onda məndə. Qalx. Qalx. Zülzüldən qalxıb. Ağzına qalxır olsun baxın. Ağız qalxır. Sonrası bir dənə 2 manat pul versən halaldır sənə. Gəl. Qalx. Yox, yox, bunda qalxası sifət yoxdur dostlar.
Bir de deneyim. Yok, bunda qalxa sifəti yoxdur. Ama böyle olmasa 400 manat kazandırdık. Pis değil ha. Ali vəhşi. Əs dostlar. Sağ olun. Yeni bir hafta şovunu tapsam çəkəcəm. Şey tapam bunu. Əşi. Lobiyə bütün şəkərim qalxdı. Əs dostlar. Sağ olun. Bu videoluqda bu qədər. Yeni bir hafta sonu aktarırım. O da cici yerlərə girir. Bu da əsli çıxdım azıq və xərb elədi. Dostlar sağ olun. Sağ olun. Bu mobizən adı mən niyə maskımla oynayır bu mobizən? Ay mobizən. Hə tapdım səni. Baba. Yenikdə gör necə səbimlə oynayırım. Hə sağ olun dostlar.